Azərbaycan Respublikasının əhalisi çox milliyyətli etnik tərkibə malikdir. Ölkədəki tolerantlıq abuhavası, vətəndaşların multikultural həyat tərzi, bütün xalqların bərabər hüquqlu, qarşılıqlı hörmət və anlayış şəraitində yaşamasına zəmin yaradıb. Vətən müharibəsi adlanan 2-ci Qarabağ savaşında Azərbaycan türkləri, yəhudilər, talışlar, kürdlər, tatlar, axıska türkləri, avarlar, saxurlar, ləzgilər, malakanlar, ingiloylar, almanlar, udilər, ruslar, tatarlar, ukraynalılar. Bir sözlə bütün xalqlar düşmənə qarşı birləşdi. Hər kəs cəbhə üçün əlindən gələn edir. Zəfər uğrunda şücaətlə mübarizə aparırdı. Hər bir xalqın nümayəndəsi qəhrəmanlıq göstərmək üçün cəbhəyə həvəslə, coşqu ilə yollanırdı. Camalov Ağa Səlim, Lənkəran Aşanvədə qəsəbəsində yaşayıram hal-hazırda, burada doğulmuşam. Özüm 2-ci Qarabağ döyüşlərinin könüllü iştirakçısı, həm də qazisiyəm. 32 yaşım var, ailəliyəm. 2-ci Qarabağ döyüşləri hamımızın bildiyi kimi başladı sentyabr ayının 27-si. Sentyabr ayının 27-si və Lənkərana ilk şəhid gəldi. Lənkərana ilk şəhid gəldi. Təbiidir, 27-sindən 28-sinə keçən gecə bir şəhidin dəfnində iştirak elədi və 27-sindən 28-sinə keçən gecə mən kimi yəqin əksər oğullar var idi ki, yəni gecə yerimizdə rahat yata bilmirdim. Həqiqətən yerimdə rahat yata bilmirdim ki, yəni cavan oğlanlar ki var vətən uğrunda, namus qeyrət uğrunda döyüşür və mən evdə də hətta mənə deyirdilər ki, niyə narahatsan? Dedim, bəs belə bir vəziyyət var. Belə bir vəziyyət var. Özüm 28-i səhər işdən icazə aldım, işə getmədim. Getdim Lənkəran rayon vayın komandına, orada könüllü öz adımı yazdırdım və təkidlə qısa bir müddətə məni döyüşlərə qatılmağımı təkidlə tələb elədim. Ailəli olduğum üçün deyirlər ki, ehtiyac olduqda çağırarıq, yəni yetərincə ordumuz var, ehtiyac olduqda çağırarıq, amma belə oldu ki, mən təkid elədim ki, bəs məni xahiş edirəm, ordu sualarını şərait yaradım, mən qatılım. Və belə də oldu, 28-i səhər saat, axşam saat 6-da vayinkomatda olmağımı dilər gəz gələrsən, getdim. Axın həqiqətən çox idi orada. Yəni, özümə də xoş idi ki, yəni, hətta işçilər belə çatdıra bilmirdilər. İşçilər belə çatdıra bilmirdilər ki, axın çox idi. Gecə saat 12-yə qədər axın var idi. Axırda bizdə vayinkomat rəisi dedi ki, könüllülər qalsın. Könüllülər qalsın, səhər saat 7-də biz sizi yola salaraq. İndi çağırışçılar aparaq. 7-də atamdan bircə getdi vayinkomata. Saat 9 idi. Yola düşdük. Talış var idi, tat var idi, ləzgilər var idi orada. Yəni, hamı orada birləşmişdi və orada heç kim demirdi ki, sən talışsan, sən avarsan, sən ləzgisən, hamı bir-birinə qardaş, hətta hamı bir-birinə yerli deyirdi orada. Məsələn, biz Neftçalalı uşaq var idi, məsələn, müraciət eləyəndə indi bilmirik, sayımız çoxdur orada. Yerli, silahım qıtarıb, magazini ver zəhmət olmasa, belə, hamımız bir-birimizə yerli deyirdik. Qardaş yerli, yəni bu, ancaq belə müraciətlər edirdik bir-birimizə. Azərbaycanın hər bölgəsindən bütün xalqların nümayəndələri qəhrəmanlıqla döyüşüb, şəhid olub, qazi olublar. Müharibə başlar-başlamaz, ölkənin bütün şəhər və rayonlarında əli silah tuta bilən hər kəs hərbi xidmət üzrə çağırış məntəqələrinə yaxınlaşır. Müharibədə iştirak etmək üçün adlarını könüllülər siyahısına yazdırırdılar. Analar savaşa yollanan oğullarının ardınca su səpir, atalar halallıq verirdilər. İgidlər müharibəyə, vətən uğrunda savaşa, qorxmazcasına, gülə-gülə, inamla gedirdilər.
ağa sanım elə bir qəşəncəyim ilə, səliqəliyəcəyim ilə geyindi. Elə bir ki, şənliyə gedən bir kimi getdi döyüşə. Elə bir ki, onun orada müharibədə olan dövründə, elə bir ki, o əziyyətçəsən dövründə hamı bütün valideynlər üçün, bütün anılar üçün mən də narahat edim, narahatlıq keçirdirdim. Amma hər gün əllərimiz göydəydi, Allah dua eləyirdi, Allah yalvardı ki, ballarımız sağ-salamat gəlsin, ballarımız qəlbə çalsın. Elə bütün günü ancaq televizorda bunlar izləyirdi ki, ballarımız nədir, orada qəşən döyüşürlər, olan döyüşlərinə baxırdıq. Şükür Allaha, min şükür ki, Allah yenə şükür edirəm ki, ballarımız qələbə qazandılar. Hamı ondan fəxr eləyir, mən də öz balımdan fəxr eləyirəm. İndi körpə ballarımız, onun uşaqları da ondan fəxr eləyir. Balaca oğlu həmişə deyir ki, məndən soruşanda mən də həmişə atam kimi olacam. Çünki mən qəhrəmanın oğluyam. Mən də atam kimi həmişə qəhrəman olacam. Allah bizim şəhidlərimizi rəhmət eləsin, qazilərimizə şəfa versin, prezidentimizə can sağlığı versin. Bizim şəhidlərimiz həmişə bizim üçün ölməzdir, onlar həmişə bizim qəlbimizdə yaşayacaqlar. Bizə rəhmət ərsin, azmış güllərimiz. Azərbaycandakı xalqların cəbhədə göstərdiyi mərdlik əsl xalqlar paradına, bir festivala bənziyirdi. Xalqların rəngarəng mədəniyyəti özünü bu müharibədə də biruzə verirdi. Yaşayıb yaratmağı, dostluğu və sənəti sevən bir cəmiyyət müharibə qaydalarına yeni düzəlişlər etdilər. Azərbaycan hərblə yanaşı, zəngin, çoxşaxəli mədəniyyəti ilə də düşməni məqlub elədi. Qarabağda 44 günlük müharibədə elə Ərəfədəcə başlanarkən həmən gün oğlum şəhid oldu orada 27-si gün ortaya yaxın o müşahidə məntəqəsini qoruyarkən ön xəttdə. Ağrılı, acılı yerimizdir Qarabağ. Bizim üçün necə deyərlər, ərazi bütövlüyümüzü təmin etmək ilkin şərtdir. Əmin əmanlı olsun, sabitlik yaratmaqdan ötürü ərazi bütövlüyümüz bərpa olunmalıdır. Vətən hamı üçün vətəndir. Biz də az sayılı xalq kimi tarixən burada yaşamış yerli əhalinin Alban mənşəli Zaxur xalqındanıq. Bizim də vətənimizdir. Biz vətən dedikdə həmişə bu torpağı nəzərdə tutmuşuq və lazım olanda da vuruşmuşuq, canımızı vermişik. Necə ki, bütün vətənpərvərlər kimi uşaqlarımız vətənpərvər ruhda böyütmüşük. Çünki elə lazımdır. Oğul vətəndən ötürü lazım gələrsə vuruşmalıdır, lazım gələrsə canından da keçə bilər. Doğulduğumuz, göz açdığımız torpaq, biz ona vətən deyirik. Yəni, bizdən ötürü vətən ən müqəddəs yerdir. Gözümüzü açandan, ata-babadan buranı vətən deyə tanırıq. Yəni, həmişə də çalışmışıq ki, layiqli vətəndaşlar olaq. Məktəbdə 8-ci sinifdə oxuyarkən vətənpərvərlik mövzusunda tamaşa çəkilmişdi. Yəni, biz az sayılı xalq, axı olsa da bizdə məktəblərdə bu vətənpərvərlik mövzusu çox güclüdür. Ona da 8-ci sinifdə miydim, nə də yadımdan çıxıb mənim. Hərbi formada düzəltmişdik. Qonşulardan birindən şalvar, birindən sapoqlar alıb, o hərbi formada düzəltmişdik. Silah da almışdıq öz üçün. O tamaşada da şəhid rolunu oynuyurdu özü. Şəhid rolunu oynuyurdu. Hesabında oğlan hələ 8-ci sinifdə oxuyanda öz rolunu oynuyurdu. O silahı da orada saxlamışıq. İndi ya biz özümüz neyləndə elə bilirik ki, öz rolunu oynuyormuş oğlan. Yəni, çox vətənə bağlı adam olub. Bir qardaşım da 92-də şəhid olubdu. O da Ağdam rayonunda şəhid olubdu. Qədirov, Akif Qədirovlu.
Vagil cemaatına teşekkürümü bildirmek istiyorum mütevelli. O mektebin adını, özünün okuduğu mektebin adını cemaat bu mesele kaldırıp onun kardeşimin adını koymuşlar. Oğlum da hemen mektebde okumuştu. Akif Kadir adına iki sayılı mektep, Vagilken orta mektebi. Yani biz de emekçi var, vatanperver ailede büyümüşük. Uşaqlarımızı da öyle büyütmüşük. Ben Yahudi əsirli əsgər Daniel Zarbaylov. Azərbaycan Respublikasının ərazi bütövlüyündə döyüşməkdən qurulluyam. Azərbaycan bizim evimizdir, vətənimizdir. Vətənimiz uğrunda son damla qanıma kimi döyüşəcəm. Azərbaycan dövlətindən və xalqımdan çox razıyım. Erməni təcavüzünü qətiyyətlə qınayırıq. Yaşasın Azərbaycan dövləti. Biz bölündük, qruplara ayrıldıq, bölündük. Getdi, bəziləri getdi Murovdağ tərəfə, bizim qrup getdi Ağıçuq, Talışkənd və o tərəfə. Ağıçuğa getdik biz, mən döyüş yoldaşlarım. Əksəriyyəti elə Zaqatala idi, Balakən idi, Göyçay idi bizdə hamısı, demək olar. Hansı millətlərin nümayəndələri var? İngiloy var idi, Avar var idi, Talış var idi, yəni Azərilər var idi, yəni qarışıq idi orada bizim millətlər hamısı. Avar, İngiloy, Talış, bizdə fərqi yox idi, hamımız bir idi orada. Yəni hər millətin nümayəndəsi var idi demək olar. Yani onlarla bir yerde biz ilk növbədə Ağıçuqda olduq. Ağıçuqda birinci növbədə müdafiədə idi onda. O zaman bizim həmlə qrupumuz, bizim ensaylı hərbisənə həmlə qrupu Ağıçuqa alandan sonra qayıtdıq dala hərbisəyə. Hərbisəyə qayıdandan sonra bizi təzəldən yenə qruplara ayırdılar, göndərdilər başqa postlara. Orada da həmin kimi yenə biz Zaqatala, İngiloylar, Avarlar, yəni Talışlar, qarışıq millətlər idi. Orada başladıq real döyüşü görməyə. Orada bizim Azərbaycan igid döyüşləri var idi. Yəni istəyir Talışı olsun, istəyir Avarı olsun, istəyir İngiloy olsun, hamısı yəni fəal iştirak edirdi. Yəni qorxum, qaçım, belə bir şeylər yox idi. Gizlənim və yaxud da başqa bir şey. 18 yaş uşaqlar var idi təzə hərbi xidmətinə başlayanlar. Onlar hətta həvəslə, yəni atış olanda mən görmüşəm ki, məsələn, müharibə atış gedir, başın əysin, refleks olsun. Yox idi. Atış olur da avtomatı götür, bunlar atırlar, biz niyə atmırıq? Davay getdi üstlərinə, atırdılar. Yəni 18 yaş uşaqlar da onu, yəni belə döyüşürdülər bizimkilər, yəni qorxmurdular, çəkinmirdilər. Avarlar, Talışlar, İngiloylar, Caxurlar. Yəni Azərbaycanda nəm ki millət var idi, öz xayişi ilə, öz xoşu ilə gəldilər, girdilər döyüşə. Hamısı, mən səhər saat 6-da vayankamata gedəndə, orada artıq gördüm, hər kənddən var idi, qəsəbənin hər kəndindən var idi. Hətta çağırılmayanlar da var idilər ki, atpravka getməyənlər var idi. Onlar öz xayişi ilə gəlmişdilər vayankamata, bəs bizi də aparın, biz niyə getmirik? Yəni, İnanın ki, vayankamatı dağıdırdılar, yəni oranı dağıdırdılar, biz də gedəkdir. Mənim atam özü Qarabağ iştirakçısıdır, Qarabağ veteranıdır. Yəni, mənim atam, anam, mən uşaq vaxtı həmişə böyüyəndə mən ilk növbədə məktəbdən getməzdən qabaq mənə atam vətəni sevməyə öyrədir. Mən həmişə onunla oturub danışırdım, bəs ətəsən müharibədə necə olub. Danışırdı, mənə nağıl kimi gəlirdi. Mən də deyirdim ki, böyüyəndə ətəm, mən də sənin kimi olacağım, mən də müharibədə olmaq istəyirəm. Yəni, heç bir valideyn əlbəttə istəməz öz evladı müharibəni görsün. Amma mən, yəni, hər övlad istəyər ki, öz atasını oxşasın. Mən də elə öz atamı oxşamaq istəyirdim. İndi Allaha min şükür, Allah onu mənə qismət elədi. Mən müharibəyə yola düşəndə atam sadəcə mənə bir söz dedi ki, kişi kimi get, kişi kimi qayıt, başqa işinə. Mənim döyüş yoldaşlarım var idi orada, yəni, əjdər var idi, Bəhmədilən qonşu kənddən. Məmmədov Vidadi var idi Muxaqdan, Şaiq var idi Mosuldan. Yəni, onlar həqiqətən, yəni, onlardan fəxr eləyəsə, onlarla çin-çinə ölümə gedəsə oğlanlar idi onlar hamısı. Məmmədov Vidadi aramızda bir nəfər şəhid oldu, Məmmədov Vidadi. Yəni, onun şəhid olmağı daha da bizi
Yani ruhtan sındırmadı. Ruhtan sındırmadı. Ama ne de olmasa insana təsir edir. Daha da bizimkilerin nifrətini artırdı. Yani bir yerde çörək yedin, bir yerde çörəyini böldüyün, çətin. Biz orada ancaq yaxşı günümüz olmuyor. Biz çətin gün qardaşlarıydı orada. Fərqi yoxdur. Zabit heyətimiz olsun, əskərlər olsun. Hamımız çətin günlərimizdə bir-birimizi orada tanıdıq. Yaxşı günlə tanımadıq. Sonra Göyçaydan Qədir var idi. O yaralandı, indi qazidir. O da mərd döyüşçüydü. Hətta bir dəfəsində Əjdərli Əjdər tək başına gecə erməni qrupun qabağını almışdı. Bəhmədlidən. Yəni, şaiqdir. Məsələn, bizə ermənilər təxribat törətmək istədi. Yəni, qarşı qrup bizim və o böyür postlara girməyə çalışdılar. Ən birinci onu şaiq gördü Mosuldan. Yəni, girə bilmədilər. Nə etdilərsə girə bilmədilər. Yəni, cavablarını artıqlaması ilə də aldılar. Həmən gündə istəyir şaiq olsun, istəyir obur döyüş yollaşlarım olsun. Yəni, onlara baxırsan, yəni, baxdıqca adam daha da ruhlanır, daha da həvəslənir. Deyirsən ki, bəs niyə mən də onlar kimiyəm də, mən də o döyüş yollaşlarım kimiyəm. Azərbaycandakı bütün dini konfessiyalar Azərbaycanın haqq savaşını dəstəklədi. Məscidlər, kilsələr, sinagoglar bəyanatlarla Azərbaycan xalqının yanında oldu. İcmalar evlərdə tədarük görüb əskərlərə sovqat göndərdi. Məktəblilər məktub yazıb əskərə salam göndərdi. Əlbəttə ki, müharibə xəbərini eşitdik biz. Ondan sonra çağırış gəldi bizə Bayankomat tərəfindən. Bizdə, yəni mənim dostlarım da var idi, hətta sinif yoldaşım var idi ki, bir yerdə biz eyni istiqamətdə olduq. Getdik Bayankomata, oradan da getdik döyüş istiqamətində, yəni döyüşdüyümüz istiqamətə. Sinif yoldaşım var idi, Məmmədov, Fidadi. O qismət olmadı geri qayıtmağa, şəhid oldu. Yani, analar, atalar belə dedi, valideynlər. Çünki yəni bu vətən torpağıdır. Bunu ya qorumalısan ya da verməlisən. Biz artıq yəni keçmişdə vermişdik, indi almaq vaxtı idi. Yəni burada artıq mənim, sənin torpağındır, onun torpağıdır söhbəti yox idi. Çünki hamı bir olmuşdu. Yəni özünüz də bilirsiniz. Çünki necə deyim sizə, mən orada olanda, yəni mən hospitalda düşəndə, qaydanda, yəni döyüş yani istiqamətimə qaydanda yolda bizi saxlayırdı vətəndaşlar, su verirdi, yemək verirdi. Sağ olsunlar, çox köməkliklər edirdilər bizə. Müharibə zamanı Azərbaycanın bütün bölgələrində ön cəbhədə vuruşan orduya dəstək vardı. Millət dövlətin və ordunun yanında oldu. İkinci Qarabağ müharibəsində Azərbaycanda yaşayan bütün xalqlar vətən torpağının azadlığı uğrunda yumruq kimi birləşərək vətən müharibəsində zəfər çaldı. Azərbaycanda yaşayan bütün xalqlar dostluq, qardaşlıq, həmrəylik şəraitində yaşayır. Və bu 44 günlük müharibə bir də onu göstərdi ki, ölkəmizdə milli birlik, milli həmrəylik vardır.